Şuşalı çerçevesinde daha bir tedbir Devlet Akademik Filarmoniyası'nda teşkil edilip, erilliği olan şahsların iştirakiyle Şuşalı Şuşa Zeferi adlı tedbirden yadda kalan anlar nöbeti sücretimizde. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Sosial Xidmətlər Agentliyi və Mədəniyyət Nazirliyinin birgə təşkilatçılığı ilə Dövlət Akademik Filarmoniyasında Şuşa ili Şuşa Zəfəri adlı inklüziv ədəbi musiqili gecə keçirildi. Əldən qılınc düşməsi çarşamba. Şəhid ailələri və müharibə ilə əlaqədar əlilliyi olan şəxslərin iştirak etdiyi tədbirdə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Vüsal Nəsirli əlilliyi olan şəxslərlə bağlı həyata keçirilən sosial dəstək tədbirlərindən bəhs etdi. Burada bizim deməli məşhur sənətçilərimizlə birlikdə, xalq artistlərimiz, əməkdar artistlərimizlə birlikdə Peşə Əmək Rehabilitasiya Mərkəzinin yetirmələri də iştirak edirlər. Onlar öz məharətlərini, öz istedadlarını deməli tamaşaçılara göstərəcəklər. Ümidvaram ki, bu tədbirimiz yüksək səviyyədə hamımızın könlünü oxşayacaq. Tədbirdə iştirak edənlər əlilliyi olan şəxslərin Peşə Əmək Rehabilitasiya Mərkəzinin yetirmələrinin Şuşa ilinə həsr olunan əl işlərinin sərgisi ilə tanış oldular. Bugünkü sərgidə Şanlı Zəfər Tariximiz adlı və Qarabağ Azərbaycandır Dəmir Yumruğu adlı işimlə sərgiyə iştirak edirəm. Şanlı Zəfər Tarixi adlı işim keçən il 2021-ci ildə dekabr ayında Azərbaycanda keçirilən Respublika sərgisində də ikinci yerə layiq görülmüşdür. Şəhər qayıdış əsərini təqdim edirəm burada. Bir də Şəhid Xudayarın rəsmi var. Sosial Xidmətlər Agentliyi nəzdində, yəni Əllərin Peşə Əmək və Rehabilitasiya Mərkəzində bu işi işləmişəm. 3 ay müddətində hazırlamışam bu əsəri və kətan və yağlı boyadan istifadə olunub burada. Tədbirdə Rehabilitasiya Mərkəzinin üzvlərinin ifasında şeirlər səsləndirildi və müxtəlif mahnılar ifa olundu. Vüsal Arifsoy, Zaur Dadaşov, Nuray Mustafa, Mədəniyyət Xəbərləri.